Bura Laçın rayonunun Ərikli kəndində yerləşən Araxış sövməsi tarixi abidəsidir. Bayaqlarım qeyd etdim. Burada qədim bir kənd olub, Araxış kəndi. 30-cu illərdə dağıdılıb həmin kənd. Əhalisi də yaxın kəndlərə köçürülübdür. Bax, həmin o kənd ərazisində yerləşib bu abidə. Bəzi mənbələrdə bu abidənin 12-ci, 13-cü əsrlərə aid olduğu qeyd olunub. Bəzilərində də 17-ci əsrə aid olduğu qeyd olunub. Uçub da abidə, demək olar ki, dağılıbdır. İndi elə bir vəziyyət yaranıb ki, mən buradan ora keçib onun o birisi üzünü çəkə bilmirəm. Niyə? Burada yol çəkilib, bax görürsünüz. Bə gərək bir daha gedəm, aşağıdan fırlanam. Bu da şey də var onun da. Onu o tərəfdən bəlkə biraz. Bu da qohum, dostum, bizim dəyərimiz Elnur müəllimdir. Elnur müəllim də bu kənddəndir, Ərikli kəndindən. Qarşıda görünən dağ Keş dağıdır. Başqa sözlə ifadə etsək, Keşikçi dağı. Müxtəlif adlar, versiyalar var. Amma elin dilində Keş dağı deyilir. Ədəbiyyatlarda fərqli. Təəssüf ki, ağac imkan vermir. Oranı, o həmin o yeri tağdır da, elə deyilmi? Hə, tağdır. Çəkmək olmur. Abidə demək olar ki, tamamən dağılıb, dağılmış vəziyyətdədir. Yəni, heç elə bir vəziyyətdədir ki, mən elə gəl ki, bərpa eləmək də mümkün deyil. Bu cür bir abidə də buradan haradasa bir 5 kilometr ya 4 kilometr yuxarıda Qarasaqqal kəndinin ərazisindədir. Onun da Qarasaqqal sövməsi deyilir. Çox gözəl mənzərəsi var buraların. O qarşıda gözlən düzdə Araxışın düzüdür. Həmin o tarixi kəndin adı ilə bağlıdır. Yəni həmin kəndin düzü olub. Amma indi Ərikli kəndinin ərazisidir. Yuxarıda o dağın təpəsində inir. Görürsən Vışqanı. Qabaq təpədir. Aha. Onun o yüzü Qoşasu kəndidir, səhv eləmirəmsə. Onu dəqiq bilmirəm. Hə. O vaxtlar da orada bax, Vışqa yaxına var idi. Vışqa buradan baxanda görünür. Araxışın düzü dediyim yerdə bax buradır. İndi orada beton zavod tikirlər. Bu başında.